Əli bəy, bir neçə gün öncə Azərbaycanda enerji ilə bağlı böyük problemlər yaşandı və demək olar ki, ölkə başdan ayağa silkələndi deyək. Sizcə bu problemlərin yaranmasında səbəb nədir? Bunun ciddi səbəbləri var. Dünən də müşavirədə, prezident keçirilən müşavirədə yaradılmış komissiya bunun səbəblərini dedi. Bu texniki səbəblərdir. Yəni, hansı işlər görülməlidir, görülməyib, hansı məsələlər həllini tapmalıdır, edilməyib. Bunlar texniki səbəblərdir. Amma bunun daha dərin qlava səbəbləri var. Bu səbəblər əsasən ondan ibarət ki, ölkədə sistemin özündə ciddi problemlər. Sistemin problemləri idi bu işıq problemini yaradan. Söhbət ondan gedir ki, ölkədə məsuliyyət hissi yoxdur, məmurların məsuliyyət hissi yoxdur, hesabatlıq yoxdur, şəffaflıq yoxdur. Ona görə də nəticə itibarilə proses gəlib bu həddə çatır. Siz təsəvvür edin, enerji sektoruna il ərzində, son illər ərzində 5 milyard manatdan çox vəsait ayrılır. Və sonra məlum olur ki, bu vəsaitlərin bir çoxu havaya sorulur. Yəni, burada təkcə Azərenerji səhmdar cəmiyyətini, məhdud məsuliyyət cəmiyyəti günahlandırmaq, bütün məsuliyyəti onun üzərinə qoymaq düzgün deyil. Burada bütün sahələrdə ciddi problemlər üzə çıxdı. Bax, siz gördünüz ki, məlum oldu ki, alternativ enerji, enerjidən istifadə olunmayıb, ehtiyat variantlar nəzərə alınmayıb və dünən daha bir vahim mənzərə ortaya qoyuldu ki, təhlükəsizlik və strateji obyektlərin özündə belə ehtiyat enerji mənbələri yoxdur. Və dünənki o müşavirədə də bir çox detallar, bir çox qaranlıq məqamlar üzə çıxdı. Burada cəza mexanizmi işləmir. Yəni, müşavirə keçirildi və yaxud da dövlət komissiyası yaradıldı, amma məsuliyyətə cəlb olunan şəxslər yoxdur. Niyə məsuliyyətə cəlb olunmur bunu həyata keçir? Bu işdə məsuliyyətsizliyi olan adamlar, niyə onlar barəsində ölçü götürülmür? Yəni, bu çox ciddi bir problem oldu və ölkə siyasi sistemin iç üzünü yaratmaz fəaliyyətini ortaya qoymuş oldu. Bax, burada digər bir məsələlər də ortaya çıxdı. Hər istənilən müəssisələrdə, istənilən dövlət obyektlərində təhlükəsizlik və fövqəladəyə hazır olma bir planı olmalıdır. Yəni, bax, bu cür vəziyyətlərdə o plan işə düşməlidir. Yəni, bu planlar da yoxdur. Konkret sahələr üzrə bu vəziyyət yaranında kim hansı işləri görməlidir, kim hansı sahəyə cavabdeh olmalıdır və yerlərdə məsul şəxslər bununla bağlı təlimatlandırılmalıdır. Bunları biz görmədik və bunlar da daha geniş, daha böyük bir problemin biz üzə çıxmasını şahid olduq. Və ölkənin növbəti ən böyük gündəmi zəbd edən məsələsi Gəncənin İqra Bakısının güllələnməsi ilə oldu. Sizcə bu Azərbaycanda bütün məmurlara aslında çəkilən bir silahdır, yoxsa başqa cür düşünürsünüz? Bu da çox ciddi bir hadisədir. Yəni, dövlət məmuruna qarşı silah çəkilməsi təbii ki, qəbul olunmaz, xoşa gəlməz haldır. İstənilən halda təkcə dövlət məmuru yox, Azərbaycan vətəndaşının təhlükəsizliyi qorunmalıdır və ona qarşı qəsd edən istənilən addım sərt cəzalandırılmalıdır. Amma gərək dövlət məmurlarının özü də yerlərdə elə bir münasibət, elə bir iş aparsınlar ki, bu cəmiyyətin nifrətinə və belə deyək ki, onun kininə, küdrətinə səbəb olmasın. Mən şəxsən dəfələrlə xəbərdarlıq eləmişdim ki, hökuməti ki, Azərbaycan iqtidarını ki, bu cür siyasət yürütmək nəticə etibarlı insanlar arasında uçurumu dərinləşdirir. Siz fikir verirsinizmi ki, artıq cəmiyyətin məmurlara qarşı nifrət hissi var. Bunlar xoşa gələn hal deyil. Məmurlar dövləti xidmət eləməlidir, xalqa xidmət eləməlidir. Məmur xalq arasında münasibətlər normal məcəzarada olmalıdır. Yəni, kim özünü yuxarıdan aparır, kim özünü həmin region ağası hesab edir, bunlara qətiyyən yol verilməlidir və təbii ki, dövlət rəhbəri də bu cür məmurlara qarşı vaxtında tədbir görməlidir. Amma istənilən halda bu hərəkəti, bu hadisəni qətiyyən istəyirəm, belə bu cür yanaşma doğru deyil. Ümumiyyətlə, bu zorakılıq hallarının artması cəmiyyətimiz üçün, dövlətçiliyimiz üçün təhlükə yaradır. Ona görə də mən düşünürəm ki və ümid edirəm ki, bu sonuncu hal olacaq. Bundan sonra belə bir hal təkrarlanmayacaq.